Yəni baxın Peyğəmbərimiz sallallahu əleyhi və səlləm deyir ki, e, sahablardan birisi Abdurrahman ibn Əbi Sa'sa atası an Əbu Said el-Xudri, Əbu Said el-Xudri ona bir gün belə dedi: "İnni araka tuhibbul gənam wal badiyah." Məndə görürəm sən qoyun otarmağa xoşluysa, qoyunlara baxmağa. Bir də dağətəyə də yaşayırsan, bədiya dillər. O zaman nəylə qoyunlar otarırlar? Fə izə kunta fi gənamik qoyunları otaranda, o uzağa aparanda fə bilə salat ezan ver var farfa səsətk səsini də qaldır fə inəhu la yəsmə mədə səuti müəzzin ərə müəzzinin səsini istər cin olsun istər insan olsun nə isə olsun cansız olsun eşidərsə illə şəhidəlləh yəumə qiyamə qiyamət gününə lehinə şahadət gətirəcək subhanallah bunu da peyğəmbərimizdən eşitmişəm Yəni ona görə bir insan evində verə bilər və ya yol gedirsən, səfərə çıxırsan, elə yerdəsən ki, açıq səhradır, namaz qılırsan, əzanı verəndə nəyinə səsimi ucaq. Hətta Peyğəmbərimiz sallallahu əleyhi və səlləm deyir ki, bir insan deyir, bir tarlasında, bir uzaq bir yerə çıxmırsan, səfərdəsən, heç kimsə yoxdur deyir. Əgər əzan verərsə, baxın, əzan verərsə, namaza durarsa Onun arxasında deyir sayı bilinməz qədər Allahın yaratdığı namazqılar. Kimlər gəlib qoşdular mələklər. Subhanallah.